Montenegrodan olan etnik alban miqcirlərinin qızı Valentina Cilay Detroit yaxınlığında anadan olub. O, valideynlərinin 4 övladlarına daha yaxşı həyat və yaxşı bir təhsil vermək üçün çox çalışdıqlarını xatırlayır. Ancaq onun uşaqlığı normaldan çox uzaq olub. Atam ömrün boyu anama fiziki və emosional təcavüz edib və bu anlamadığım bir şey idi. Bəzən anam xəstəxanaya, atam həbsxanaya düşürdü. Bilirsiniz, məişət zorakılığı ayrı seçkilik bilməz. Bu hara da olmağınızdan asılı olmayaraq hər mədəniyyətdə olur. Cəla yaşadıqlarının öhdəsindən gəlmək üçün özünü məktəb işinə verir. 2008-ci ildə anası illərlə çəkdiyi əziyyətdən sonra evliliyini bitirməyə çalışıb. Onun atası arvadını ölümcül şəkildə vurmuş və eyni silahla özünü öldürmüşdü. I believe what triggered this was um my mother actually Inandırıram ki bunun səbəbi anamın bu baş vermədən 6 ay əvvəl atamdan ayrılması olmuşdur. Bu müddətdə atam depressiyada və son dərəcə qəzəbli idi. Gücünü və nəzarətini itirmişdi. Depressed and angry and and lost a lot of power and control. Valentina, deyir ki, 38 yaşlı anası Maria uzaqlaşdırma tədbiri almağa çalışıb Lakin hakim istismar iddialarının müzakirəyə edilmədiyi məhkəmədə tələbi raddedib. Cinayət intihar 9 gün sonra baş verib. Judges Həkimlər anamı uğursuzluğa düçar etdi. İnsanlar inanmırdılar. Qadınlar hər yerdə uğursuzluğa uğradılır. Sonra 18 yaşlı kollec tələbəsi nənə və babası kiçik qardaşlarını götürdükdən sonra müstəqil yaşamaya başlayıb. Şey And I daha da gücləndim və daha çox motivasiya oldum. Bu gün Cyla bir səhiyyə təşkilatının proqram direktorudur və Michigan'da Alban Amerika icmasında məişət zorakılıqlarına qarşı mübarizə aparır. Ona həyat yoldaşı Marko Rajeri də köməy edir. Gözəl və sağlam münasibətimiz var. Bərabər münasibət göstərildiyini, sevildiyini və dəstəkləndiyini hiss edəndə evlilik qorxulu olmur. You feel loved and supported.